Hörmətli tamaşaçılar, İran koronavirusa yoluxanların sayının yüksəlməsi səbəbindən 6 günlük karantin elan edib. Bütün dövlət qurumları, kinoteatrlar, idman zalları, bazar və restoranların fəaliyyəti dayandırılacaq. Şəhərlər arası səyahətlərə qadağa qoyulub. Ölkənin Səhiyyə Nazirliyinin məlumatına əsasən son gün ərzində 29 mindən çox yoluxma hadisəsi qeydə alınıb. Ümumilikdə ölkədə 4,3 milyon insan koronavirusa yoluxub.